Buyurun. Bəli, hər vaxtınız xeyir olsun. Bir daha həmyerlilərimizi, doğma Teşekkür adamlarımızı ederim. Ramin bir cedege yokla da online değil. Okey, online. Online'dı, online'dı. Buyurun efendim. Bir daha salamlayıram. Her vaxtınız xeyir olsun. Doğma Ağdamlıları eyni platformada tekrar Ağdamdan bağlı bir mövzuda bir araya gelmeye hoş da elbette ki ve değerli vaxtınızı ayırıp teklifimize hassas münasibet bildirdiğiniz için tekrar teşekkür ederim. Bizden büyükler de var, büyüklerimize özellikle. Elbette ki sizinle çok aslında hem güzel hem de özel bir günde görüşürüz. Güzel ona göre ki son 30 ilde birinci defa ki Ağdamlı işğaldan azad olunduğu bir tarihte biz sizinle bir araya geldik. Bugünün güzelliği oldu ama diğer taraftan özelliği de ondan ibarettir ki bildiğiniz kimi 1994-cü ilin məhz 17 aprelinden 18 aprelə geçen gece bildiğiniz kimi Ağdamın Güllücə, Kanzavod deyilən ərazi uğrunda həmçinin Gərvənd istiqamətində gedən döyüşlərin bugün 28-ci il dönümüdür və çox təəssüf ki, həmin döyüşdə Ağdamın qəhrəman igid oğlanlarını itirdik biz. İtki düşənlər oldu. Bugüne qədər xəbərsiz, hətta cənazəsi gəlməyənlər, nəşri gəlməyənlər, bugün məzarı belə olmayanlar var həmin şəhidlərin arasında. Və əlbəttə ki, hatırlatmak isterdim ki hemen bugün bak bu anım merak daha doğrusu bu webinarda hemen şehitlerimizi bir daha anacağız. Tabii ki burada şahsi faciemizi, şahsi derdimizi ben husuleştirme fikrinden uzağım, mene kalırsa ama yine de mövzu ile bir mövzudur ki bu tarihi güne toxunmadan mümkün değil. Aslında bu itki tek bizim değil. Ağdamın, bütöv Qarabağın, bütöv Azərbaycanın ikisidir belə baxanda. Hatta belə bir təklif gələndə ki Ağdam işğaldan azad olduqdan sonra bu qəhrəman şəhidlər anı gününü qeyd etmək çox gözəl olardı. Mən də sizlər kimi dəstəklədim və nəticə itibarilə bugün hamımız bir aradayıq. Qarşıdakı saat yarım ərzində də dəyərli fikirlərinizlə tanış olacağıq. Əlbəttə ki, Ağdamın çox dəyərli insanlarısınız və sizinlə hər zaman gurur duyuruq. Mən öz payıma deyirəm bunu. Tanıyanlar bilir, tanımayanlar üçün də qısaca özümü təqdim edeyim. Mən əməkdar jurnalist, Mətanət Ağamirli, teleaparıcı və eyni zamanda bir assosiasiyanın idarə heyətinin üzvü. Azərbaycanda Qadın Sahibkarlığı İnkişafı Assosiasiyasının idarə heyətinin üzvüyəm. İlkanə xanım əslində bu tədbirin bir aya webinarın baş tutmasının təşəbbüsçüsü İlkanə xanımdır. Səhv etmirəmsə İlkanə xanım onu da sizin tanımayanların diqqətinə çatdırmaq istərdim. Yusifova hal-hazırda Niderland Krallığında yaşayır və psixoterapi kimi fəaliyyət göstərir. Eyni zamanda bugünkü gündə şəhid olan qəhrəman oğullarımızdan biri də onun qardaşıdır. Və Çimnaz xanım Ağdamda hamı tanıyır, əksəriyyət tanıyır. Biz vaxtilə orta məktəbdə oxuyanda 5 nömrəli məktəbin direktoru idi. İndi hazırda 1 nömrəli məktəbin direktorudur. Habil qardaşımız Tağıyev, Ağdam sakini. Güllücənin işğal etdiyi gün həmin döyüşlərdə iştirak edən döyüşçülərimizdən biri hal-hazırda Rusiyada Kazan şəhərində yaşayır. Pərviz müəllimi təqdim etmək istəyirəm. Pərviz müəllim də səhv etmirəmsə 87-ci, 86-cı illərdə 5 nömrəli məktəbi bitirən bizim Ağdamlımızdır. Fəxr etdiyimiz bir ziyalımızdır. Azərbaycan dəmir yollarında təlim mərkəzi departamentinin direktorudur. Və burada Elmira xanım var. Elmira xanım da eyni ilə 5 nömrəli məktəbi eyni ildə bitirən məzunlardan ki, hansı ki onların deməyə bugün daha çox söz olacaq. Çünki bugünkü gündə şəhid olan bizim Ağdamlı şəhidlərin sinif yoldaşı olubdu, sinif yoldaşlarıdır. Elmira xanım Mədəniyyət üzrə Elmi Metodiki və İxtisas Artırma Mərkəzinin sektor müdürüdür qısacası. Başqa Ayda xanımı gördüm mən. Ayda Eyvazova, tanınmış yazar, araşdırmacı, jurnalist.
Ayda Eyvazlı uzun illər televiziyada da bərabər fəaliyyət göstərmişik onunla və qeyd etmək istərdim ki, şəhidlərlə bağlı aprel döyüşlərindən bəri, 2016-cı ildən bəri ən ciddi araşdırmaların müəllifi məhz Ayda xanımdır. Kənan Rüstəmov, Kənan qardaşımız Ağdamlıdır, haqqında qiyabi məlumatım var. Hətta Ağdamda çox az yaşında döyüşən oğullarımızdandır. Güllücə ətrafında keşikdə olubdu. Mənə verilən məlumat da əlimdə arxa cəbhədə fəaliyyət göstərib gələn yaralılara kömək edib həmin hadisələrdə, bugün baş verən hadisələrdə və eyni zamanda Sənan Hacı Əkbəroğlu qardaşı Ağdamoğlunda həmin döyüşlərdə şəhid olubdu. Hal-hazırda İsveçdə yaşayır, Ağdam restoranının sahibidir. Hətta gözü götürməyən ermənilər həmin restoranın birini yandırıblar nə baxsa keçmiş olsun yer gəlmişkən. Ramin Bəhmən sosial mediada Ağdamlıdır, gənc bir dostumuzdur, mən də yeni tanıdım, tanış oldum. Sosial mediada Ağdamdan bağlı deməli sosial səhifələrin Ağdam TV səhifəsinin rəhbəridir və bir şeyi demədən özümə qarşı ədalətsiz olaram deyə düşündüm. Pərviz müəllimi qeyd etdim, Pərviz Quliyev, dəmir yollarında təlim mərkəzinin direktoru, onun qardaşı da bizim sinif yoldaşımız olub. Yəni ruhu şad olsun. Bəhruz Quliyev, o da Ağdam uğrunda gedən döyüşlərdə şəhidliyə ucalan sinif yoldaşımızdır, əziz dostumuzdur. Bu qədər. Buyurun, əslində mən istərdim ilk öncə necə məsləhətdir, Çimnaz xanımı dinləyək. Bu mənim təklifimdir. Başqa təkliflər də ola bilər. Hamımızdan böyük olduğu üçün istərdim Çimnaz xanımı dinləyək. Buyurun Çimnaz xanım. Hamınızı bir daha salamlayıram. Mənim üçün bugün çox xoş gün oldu. Düzdür, biz şəhidlərimizi anırıq, həmişə anırıq. Amma bu günləri bir fərəh hissi keçirirəm ki, onların ruhu şaddır. Mən izləyirəm Facebookda, görən kimi ilə ruhu şad yazıram həmişə. Kimə olsa ruhları şad olsun. Bilirəm ki, bu dəqiq, bunlar da məzarlarında indi ayan olub, onların da ruhu şaddır. Bilirsiniz, Ağdamsız yaşamaq çox çətindir, çox. Biz gördük o köşkünçülüyü. O indi müqayisə edirlər o dövrün gəncləri, bu dövrü. İkisini mən deyərəm ki, eyni ruhda idi. Eyni ruhda. Ancaq oğlanlarımızın o şəhid olmasının səbəblərini siz mənə də yaxşı bilirsiniz. Dövrdəki ayrılıqlar, çəkişmələr, silahın olmamağı, məyən qüsurlar, ordumuz yoxudu. Ulu Öndərin bir gözəl sözü vardı ki, bizim məqsədimiz müharibə etməkdir, güclü ordu yaratmaqdır. Yadınızdasa 94-cü ildə onun bir elə çıxışında eşitmişəm ki, eşitdim. Yəni, şükür ki, bu günləri güclü ordumuz, o şəhid olan uşaqların, o bizim balalarımız, inanırsınız mı ki, mənim gözümün önündədir, Bəhruz da gözümün önündədir, Ədalət də gözümün önündədir. Mənim üçün çox çətindir, çox çətindir o uşaqları yad eləmək. Baxırdım, deyirdim ki, ay Allah, Kamilin oğlu qədər o cüssədə uşaq, o şəhid olanda mənim keçdiyim hissi, indi də bax, o dövrü yaxşayıram. Bizə çox çətindir. Amma şəhid verməsən, oğul verməsən, torpaq almaq mümkün deyil. Bu cavanları da yetişdirən, bu nəsli də yetişdirən, bu bütün analara biz boşluyuq, o şəhid analarına boşluyuq. Hamısının qarşısına baş əyirik. İndi də fəxr edirik. O dövrdən müqayisələndə istəyir birinci vətən müharibəsi, Qarabağ müharibəsi, istəyir ikinci Qarabağ müharibəsi. Mən onların hamısının, o uşaqların bir-birinə o mərd vuruşmanı. Siz deyil, bayaqlar bir söz dediniz, düz dediniz. İndiki gəncliyi hiss eləmirdilər ki, bunlarda bu qədər çox şox ola bilər. Amma həqiqətən, indi də mənim bir şagirdim Şuşa uğrunda döyüşdə şəhid oldu. Aqil Quliyev. Çox inanırsınız mı? O qədər vətənpərvər uşağıdır. O qədər vətənpərvər uşağıdır ki, şəhid oldu o uşaq. Yəni, deyirəm, gözümün önündə gitmir. Və o şəhid olanda mən yenə də o şagirdlərimin, onlar xatırlatdı mənə, Şamil xatırlatdı mənə, elə Şamil kimi elə boylu buxunlu belə bir uşağıdır. İki qardaşı vardı, biri şəhid olub, biri də qazidir. Yəni, nə deyim uşaqlar, hamınız bu olan ruhu şad olsun. Bu günləri bax, bu tədbir eləmişsiniz, elə bil mənə ruh verdiniz. Elə bil mənə əsl Ağdamlığınızı göstərdiniz. Bizim o Ağdamın qabaq ki, Şam şöhrəti
özünə qayıtmağı inşallah qayıdacaq, inşallah. Mən bugünü çox gözləyirdim. Çox ürək ağrısı keçmişik. Çox gələndə bir baş ağrısı olmasın, bircə kəlmə sizə söz deyəcəm. Siz bilirsiniz də, bir şümrəl məktəbdə, Allah rəhmət eləsin Şahmar müəllimə. Şahmar müəllimin elə özünün otağı ilə idi ki, mən bir nömrəli məktəbdən gəlmişdim. Bir nömrəlidə cəmi iki telefon blokirov idi. Amma Şahmar müəllimin otağında başqa, katib otağında başqa, müəllim otağında başqa. Mən gələndə Bərdədə iki nömrəli məktəbə sığındı. Orada mənə icazə vermədilər ki, Bərdədən Bərdəyə zəng eləyirdim başım. O dövrdə ondan mən dedim ki, mən hiss eləmirəm ki, məktəb direktoruyam. Nə vaxt ağdama qayıtsaq, mən o hissi keçirəcəm. Mən dedim, adi bir insanam. Yəni, biz çox çətinliklər gördük. Bu günümüzə çox şükür. O uşaqların da mərdliyi qarşısında baş əyirik. Onlar hamısı bizim balalarımızdır. Ürək ağrısı ilə onları xatırlasaq da, bu günləri olan ruhu şaddır. Ona görə də biz bunu biraz, bu necə deyim, kədərdən yox, biraz sevinçli aparmalıyıq bu tədbirimizi. Bir daha hamınızdan ağdamda görüşmək arzusu. Sizlə fəxri edirəm. Bax, belə gördüm, siz ürəyim açıldı. Bizə qol qanat verirsiniz. İstəyərəm ki, məhtəmin qonağı olasınız, gələsiniz, bir yerdə ağdama sizlə gedəm. Bax, buna daha çox belə qol qanat verər. Hamısın ruhu şad olsun. Gəlin elə bir dəqiqəlik sükutla bütün şəhidlərimizin, istəyir birinci Qarabağ, ikinci Qarabağ müharibəsi, bütün şəhidlərimizin ruhunu bir dəqiqəlik sükutla yad edək hamımız. Onlara Allah'tan rəhmət diləyək. Amin. Ruhları şad olsun. Allah rəhmət eləsin hamınıza. Allah rəhmət eləsin. Teşekkür ederim sizə bugün. İndi başqaları da danışsın. Mən bugün Əkbər müəllimin oğlunu gördüm. Çox şad oldum. Əkbər müəllimə əziyyət mənim gözümün qabağındadır o dövrlər. Çox o dövrdə yadda qalan hadisələr var. Gördüm, şad oldum oğlum. Kimnas xanım, çox sağ olun. Aha. Teşekkür ederim sizə. Mən istərdim ki, o döyüşlərin canlı şahidi, iştirakçısına sözü verək. Habil qardaşımız. Buyurun Habil müəllim, buyurun siz dinləyək. Səs bağlıdır. Mikrofonu bağlıdır Habil bəyim. Mikrofonu işarə edin, mikrofonu açsın. Eşitirsiniz indi? Bəli, buyurun. Salamlayıram yine hamınızı. Qoy bugünkü gün bizim həqiqətən də çox yadda qalan günümüzdür. Mənim üçün asobu bugünkü üçün. Ona görə ki, mənim orada olan dostlarım, qardaşlarım, şəhid olan yoldaşlarım bugünkü gün. Mən 26 ildir yaşayıram bu şəhərdə, Qazan şəhərində. Yoşqarla Mariyel şəhərində yaşayıram mən. Mən hər il bu günü qeyd edirəm. Nə tərsi, yəni öz evimdə ailə qurandan bəri onların adına ehsan da pişirdirirəm. Həmişə düz biraz çətindir mənim üçün danışmaq. O hissiyyəti, yəni ki, başa düşərsiniz yəqin ki. Mən nəinki o Güllücə döyüşlərində, ondan qabaq da adamın uğrunda olan döyüşlərdə, çox döyüşlərdə iştirak eləmişəm, olmuşam. Tadım ki, rəhmətli Cəfər rəhmətə gedənə qədər. Nə demək istəyərdim mən? Qoy Allah bugünkü gün cəmi şəhidlərimizə rəhmət eləsin. Biz onların qarşısında baş əyirik və onlara bizim həmişə yadımızda olan olasıdır, qalasıdır. Nə demək istəyərim? Yəni ki, bugünkü gündə məni çıxarsalar, mən gəlib, yaşımız çox olsa da, gəlib döyüşə də getməyə, nə bilim, dal cəhbə, arxı cəhbədə də iştirak eləməyə bizim imkanımız var. İmkanımız var deyəndə, yəni canımızı qurban verməyə hazırıq. Mən yenə deyirəm, Allah şəhidlərimizə rəhmət eləsin. Bugünkü günə şükür ki, torpağımızı aldılar, yəni azad elədilər. İnşallah Allah qismət eləsin bizlərə də ki, qayıdaq torpağımızda, dədə-baba yurdumuzda tikək yaradaq, yaşayaq. Nə bilim, daş nə tərif, nə də məsləhətdir, nə söhbət. Mənim o döyüşlərdə düzdür, mən oldum. Allah o qardaşlara rəhmət eləsin. Düzdür, imkan olmadı ki, onların
kimisə çıxarda bilək. Mən özüm bir gündən sonra çıxdım, bir sutkadan sonra çıxdım həmin döyüşdən. Yəqin ki, Kənan bundan xəbər var, Kənan bilir onu bu haqda. Allah Əhbər müəllimin canını sağ eləsin, ona uzun ömür, can sağlığı arzuləm həmişə ki, heylə bizim ağsaqqallarımız var, bizim dayımız var heylə. Biz həmişə heylə insanlara boşluyuq, onların qarşısında həmişə boşluyuq biz. Yəni ki, onlar olmasa, yəqin ki, biz də olmazdıq oralarda. Onlar ki, bizi Allah Cəfərə rəhmət eləsin, Allah verdiyə rəhmət eləsin, cəmi təşkilatçılara rəhmət eləsin ki, o şəhid qardaşlara bizi öz başlarına çomalayıb, yəni ordumuzun dəstək durmaq, ordumuzu yaratmağa bizə həmişə başda olublar. Teşekkürler size de. Çok sağ olun. Sağ olun. Çok sağ olun. Siz hatırlattınız beni. Allah Cəfərin ruhu şad olsun. 94. ilin aprel hadiselerinde sonra, hem bugünkü tarihten sonra Cəfər bizi aktardı. O vaxt indi olmasın. Benim kardeşim de o yoxa çıkanların arasındaydı. Allah rahmet eylesin. Hemşe ümit verirdi ki, ümit verirdi ki, bacı tapacağız, gelecekler. Tapacağız biz onları. Bir, onlar ölmüyüb, həmişə belə danışır, nikbin danışırdı. Allah rəhmət eləsin, gəlin, gəlin. Mən Kənan bəy görürəm. Kənan mənim, siz də dinləyək. Madam ki, siz hadisələrin içində olmuşsunuz, atanız, qardaşınız bilavasitə hadisələrlə bağlı insanlar olubdu. Məncə sizin də deməyə sözünüz var, mütləq ki. Çox sağ olun. Allah bu tədbiri təşkil edənlərə can sağlığı versin. Uzun ömür arzulayıram. Ən başlıca Kimnaz xanımın əlindən öpürəm. Kimnaz hanım kimi bizim analarımızın əlindən öpürəm. Tüm şəhid anaların qarşısına baş əyirəm. Kimnaz hanım da başda olmaq şərəfidir. O bizim anamızdır. Uzun vaxtı görüşməsək də məlum səbəblərə görə, amma mən sizi öpürəm, bağrıma basıram. Yaxşı ki varsınız. Sizin kimi xanımlarımız, analarımız varsa ağdam yaşayır, ağdam yaşayacaqlar. Mən buna əminim. Təbii ki, mən Bəyər xanım, təbii ki, mənim xanımı təqdim elədi. Mən 16 yaşından döyüşmüşəm Qarabağ qazisi və müharibə veteranıyıq. Arxa cəfədə yox, ön cəfədə olmuşuq. Bu bizi, belə desə, ağdamlar tanıyır. Bu məsələnin başqa bir tərəfidir. Bəli, həmən döyüşdə biz iştirak etməsəm də arxa cəfədə olmamışıq, sonradan cəhdəyə getmişik. Həmən döyüşdə olmamışıq. Bizdə müharibə qayda qanunları var idi ki, 3 gün istirahət, 3 gün post idi. Biz istirahət olduğumuz zamanlar erməni həmən günü hücuma keçmişdi. Habil Gironda postdaydılar. Allah Temur qardaşımıza da məşanı cənnət eləsin. Şəhid olubsa, yəni həmən gündə ya əsri qalıbsa Allah qarşılaşsın. Çox ağır bir sözdür ifadə eləmək. İfadə etmək belə çətindir. Həmən döyüşdən onu deyim ki, Ağdamlar, Ağdam işğalı olandan sonra bütün Ağdamlar bir çaşqınlıq vəziyyətində idi. Kimnaz xanım bilir, bütün Ağdamda döyüşən oğlanlar çaşqınlıq vəziyyətində idi. Bilmirdi ki, harada birləşsin, harada döyüşsün, haradanı bircə toplum olsun. Allah Cəfərə rəhmət eləsin. Cəfərlə papamın sayəsində, Əfər müəllim sayəsində Ağdamların birliyi yarandı. Bütün, belə deyək də, qırasda qalan, döyüşdən kənarda duran və döyüşmək istəyən Ağdamları və həmən batalyonda 190 nömrə hərbi hissənin bir korpusunda yerləşdi və bizim Ağdam batalyonu deyək ki, formalaşdı. Və həmən Ağdam batalyonunda da yenə dediyim kimi Ağdamdan, Ağdam üçün savaşan, Ağdam üçün çalışan oğlanlar, həmin maddi, həmin mənəvi baxımdan savaşan oğlanlarımız və birləşdi orada, Zəhmət Zəfərin papamız başında. Və şükür Allaha ki, həmən batalyon olmasaydı, bugün ermənilər, bugünə kimi ermənilər quzanlığında işğal edərdilər, bərdəyə kimi gələrdilər, bəlkə bərdəni də işğal edərdilər. Bu bir faktdır. Həmən batalyonun sayəsində Ağdam, belə deyək də, quzanlığa kimi ermənilər çox irəli gələ bilmədi. Bu bir reallıqdır. Bu tarixdir. İstəsək istəməsək də bu tarixdə biz yaşamışıq. Bu tarixdə biz varıq. Və Allah şöhrətə də rəhmət eləsin, şöhrətəmi, şeyhdi şöhrətəmiyə və başqa şəhidlərimiz var. Və həmən vaxtı şəhid olmayan, yaralı olan, qazı olub, sonradan şəhid olan bizim dostlarımız var üçün Allah onların da qüsusiyyat eləsin ki. Və bugün həqiqətən də bir anlası gündür, anım
olası gündür ki. Və bugün ağdamların üstünə elə bir şey sanki müharibədə ağdamlar döyüşürdü həmən ərəfədə. Və bugün mən sizə bir farklı deyim ki, bilməm, indi bu Facebook'dan yayınlanır, biz sosial şəbəkədə təbii ki olacaq və burada da tək ağdamlar deyilsin, cəmiyyət baxır. Amma inanırım sizə bir reallıq var ki, müharibəni 94-də kimi məhz ağdamlar döyüşür. Həmi ziyalısı ilə, həmi əqli ilə, həmi davranları ilə. Baxın, bütün hər şey ağdamda baş verildi. Bütün siyasi proseslər, Qarabağın bağlı siyasi proseslər, Azərbaycanla bağlı siyasi proseslər ağdamda baş verildi. Və ağdamlar məsuliyyət daşıyırdı. Elə bir şans hər şey ağdamları üçün də söylənmişdi. Və bugün də zaten elədi. Baxın, ermənilər ağdamı nə qədər bugün şükür Allah üçün Azərbaycan əsgərlərinin sayəsində, Ali Başkomandanın sayəsində işğaldan azad olunur. Baxın, ermənilər Ağdamda nə qədər bir istehkam qurmuşlar. Ağdam alınmaz bir qalaya çevirmişdi. Bugün Ağdam xarabaxanalığı belə gözəldir, o böyük bəyin ölümü də gözəldir. İndi Ağdamın xarabası da bir gözəlliyə çevirir. Və Allah bizə qismət eləsin, Sinan xanım, sizinlə bir yerdə, bütün ağdamlarla o dədə-baba ocağımızı ziyarət edək. Bütün ağdamların, ruhların qarşısında baş əyirəm. Mən sevinirəm ki, bu günləri çox sevindiricidir. Danışmaq, mən biraz indi dostlar bilir, biraz danışıq qabiliyyətim də var. Amma vallahi deyirəm, bu qədər belə sanki boğuluram bu mövzu haqqında danışmağa. İndi mən İsveçdən haqqında deyim, Avropa haqqında deyim. Dünyada bütün Azərbaycanlı yayılıb, şükür Allah'a ki, intiqrat edib və diaspora güclənib. Diaspora deyiləndə elə bilər ki, komitə nəzər alırlar. Xeyr, hər bir Azərbaycanlı bir diasporadır. Mən o cür yanaşıram və o cür qəbul edirəm. Bu günləri İlkana xanım Hollandiyada yaşayırsa, bir diaspora deməkdir. Habil Moskvada, Rusiyada yaşayırsa, bir diaspora deməkdir. Eləcə də mən İsveçdə yaşayırsam, diasporada təmsil edirəm. Mənim bir belə deyək də burada bir biznes qurmuşam, restoran biznesi belə deyək. Və restoranın adı da Vitim Qarabağdır. Vitim Ağ ev deməkdir İsveç dilində. Ağ ev Qarabağ. Yəni inandırım ki, Ağdır bu son belə deyək də 11-ci ayın 29-unda ermənilər dözmədi. Gəldilər nəsə böyük bir restoran idi, yandırdılar. Yəni şükür hər şey salamatlıqdır, hər şey qaydasındadır. Amma İsveçin küçəsində, özə bir ikinci böyük bir şəhərində Qarabağ restoranı açmaq və burada çox Azərbaycanlı var. Amma məhz Ağdamlının açması bu bizim alnımıza yazılıb. Biz burada da ermənilərlə savaşırıq. Məhz Ağdamlılar savaşır. Adın Kənan Son da qoya bilərdi, nə bilim, hər bir şey ola bilərdi. Amma məhz Qarabağ olduğuna görə mən bundan fəxr duyuram ki, mən Qarabağlıyam, mən Azərbaycanlıyam və mənim Çimnaz xalam kimi Çimnaz ana kimi bizim analarımız var. Bizim şəhid analarımız var. Onu da deyim ki, Azərbaycan tarixində mənim üçün, Azərbaycan tarixində yeni bir tarixində iki dənə düzdür, bütün analar var. Mənim də anamdır, başqa bir şəhid analar var. Hamı tarix yazanlardan, sözün deyən bir insanlardan Allah rəhmət eləsin. Suraman Abbasov və Çimnaz xanımdır. Yəni siyasi prosesdə, cəmiyyətdə tanınan mən bunların qarşısında baş əyirəm hər zaman. Öpürəm, bağrıma basıram. Hələ ki, suallar olsa cavab verərik, hələ ki, kişi müabirətimiz davam edirik. Təşəkkür, Qadan Ağa. Səs gəlmir. Tutuldu səs yeni. Təşəkkür, Fəviz müəllim, xatırlatdığınız üçün. Bəli, sizin sözünüzə qüvvət, Ağdam həmişə, hətta Sovet dövlərində də biz uşaq idik o zaman, amma Ağdam mərkəzi idi. Qarabağın dilbər güşəsi olmağı ilə bərabər bir güclü bir şəhər həm sakinləri ilə, həm də rayonun özünün potensialı ilə, rayon özü bir güc sayılırdı o bölgədə. Bütün
Həm yaşlılarımsınız, yəqin ki, hamınız xatırlayırsınız, biz uşaq idi. O zaman məhz ticaret mərkəzi Ağdam idi, ermənilər Ağdama gəlirdilər, digər rayonlar hamısı Ağdama gəlirdilər müəyyən məsələlərlə bağlı. Ağdamın nüfuzu ölkədə çox yüksək idi. Mən qatılıram sizin fikrinizə, bugün də elədi. Yəni, bu, əlbəttə ki, biz Ağdamlı olduğumuz üçün deyil, amma reallıqlar var. Ağdamın tarixinə diqqət yetirəndə də gördük ki, doğrudan da Ağdam bütün dönəmlərdə öz müxtəlif həm ziyalıları ilə, həm döyüşçüləri ilə, həm biznes adamları ilə hər zaman seçilibdir. Bu bir gerçəklikdir. Burada bizim Ağdamlı olmayan sadəcə bir nəfər var, Ayda xanım. Ayda xanım, səbirlisinizsə, mən sizə bir az da sonra istəyirəm dinləyəsiniz, axırda fikrinizi söyləyəsiniz. Ona görə mümkünsə əgər. Aha, o zaman mən... Həmin hadisələr yeni başlayanda şahidi olanlar, eyni məktəbi bölüşdüyümüz sinif yoldaşlarımız var, hansı ki indi hərəsi Azərbaycandan müxtəlif sahələrində çox uğurlu formada təmsil olunurlar. Pərviz müəllim, bayaq qeyd etdim, Azərbaycan Dəmir Yollarında Təlim Mərkəzi Departamentin direktoru. Buyurun Pərviz müəllim, sizin də fikirləriniz maraqlıdır. Çox sağ olun Mətan xan, bir daha... İştirakçıların hər birini salamlayıram. Həqiqətən xoşdur ki, bugün belə bir tədbirin təşəbbüskarı indi hər halda kimdirsə bir daha çox sağ olun deyirəm. Amma belə bir görüşdə, belə bir tərkibdə həqiqətən ürəyimizdən xəbər verdik ki, yəni çoxdan görmədiyimiz insanları görürük. Baxmayaraq ki, bəzilərinlə sosial şəbəkə üzərində var müəyyən əlaqələr, amma həqiqətən tarixi bir gündür. Və eyni zamanda hesab edirəm ki, bu bizim hər birimizin tək Ağdamların, Qarabağlıların yox, bütün Azərbaycanlıların bir qüruru günüdür. Yəni, mənim xatirimdə bu döyüş təkcə mənim əziz dostlarımın, sinif yoldaşlarımın şəhid olması ilə bağlı deyil. Yəni, eyni zamanda bu həmişə bu Qarabağda baş verən hadisələri, yəni 94-cü ilin may ayında atəşkəsə qədər olan son döyüşlərdən biri kimi xatirimdə qalmışdı ki, həmişə bu döyüş haqqında, bu döyüşdə həlak olanlar haqqında, orada itkin düşənlər haqqında söhbət düşəndə hamının təəssüfləndiyi bir şey var idi ki, yəni kaş ki, biraz tez bu atəşkəs olaydı, kaş ki, bu müharibə tez dayanaydı, yəni o igidlər ki, biz itirdik, qəhrəmanları itirdik, onlar üçün biz həmişə heyfslənirik. Amma bundan öncə qeyd olundu, təbii ki, biz bu son müharibədə də bir daha əmin olduq ki, yəni torpaq uğrunda ölməyi də bacarmaq lazımdır. Yəni tək Ağdam cəmaatı yox, tək Qarabağlılar yox, Azərbaycan xalqı, Azərbaycan milləti bir daha bunu sübut elədi ki, biz torpaq uğrunda ölməyi bacarırıq və bu son 44 günlük müharibədə də heç gözləmədiyimiz yerdən, yəni o... Gördüyümüz nə qədər bir kütlə cavanlar hərbi komissarlıqların qarşısına gəldi. Hətta məsələn, mən tanıdığım insanlar var ki, hərbi komissarının gedib dava edən insanlar oldu ki, məni niyə göndərmirsiniz, artıq müharibə başa çatmaq üzrədir. Yəni, bu nədən xəbər verir? Bir də ondan xəbər verir ki, bu milləti, bu xalqı heç bir şeylə sındırmaq mümkün deyil. Yəni, bunun əgər genetik kodunda bu qəhrəmanlıq, igidlik, vətənpərvərlik varsa... Təbii ki, bu bizi heç vaxt tərk eləməyəcəkdir. Ona görə də mən öz xalqımdan, öz millətimdən, öz gənclərimdən həqiqətən fəxr edirəm ki, o günləri bizə yaşatdılar. Yəni, hamımızın o müharibənin sonunda gəldiyimiz qənaət nədən ibarət idi? Yəni, çoxları mənə ola bilsin ki, dəstəkləyər. Bir millət olaraq biz ləyaqətimizə qayıtdıq. Yəni, 94-cü ildə atəşkəs olanda nə qədər ki bizim təəssüfləndiyimiz heyf o igidlərimizə ki, onların qanı yerdə qaldı. Amma 28 ildən sonra baş verən hadisələr bir daha onu göstərdi ki, bəli, deməli bizim gənclər hansı ki o torpaqları görməmişdi, o torpaqlarda heç ola bilsin ki bir gün belə gəzməmişdi, onu suyundan içməmişdi, amma eşitdiyi söhbətlərdən aldığı tərbiyənin nəticəsi olaraq onlar getdilər, öz atalarının, babalarının qanını aldılar və torpaqlarımızı azad etdilər. Yəni, belə bir millətdən həqiqətən fəxr etmək lazımdır. Və əlbət ki, ayrı-ayrılıqda mən çox
dərinə getmək istəməzdim. Ola bilsin ki, müəyyən bir emosiyalara da istəməzdim ki, qapılaq. Bizim həqiqətən bu döyüşlərdə itkin düşən, döyüşə şəhid olmuş və qazi olmuş, yaralanmış igidlərimizin hər biri bizim üçün bir əvəz olunmaz qəhrəmandır. Yəni, mən onların heç birini bir-birindən ayırmazdım. Yəni, ümumiyyətlə, fərqi yoxdur. Döyüşün hansı formada olmasının asılı olmayaraq, döyüşdə hansı saat, hansı gün iştirak etməsindən baxmayaraq, döyüşə girən insanın hər biri bizim üçün qəhrəmandır. Yəni, mən bu döyüşlərdə bugünə qədər təbii ki, bizim üçün doğma olan, əziz olan insanlar haqqında danışanda, yəni onların o canında, qanında olan o cəngavərliyin nəticəsi ki, mən onu qiymətləndirirəm ki, onlar heç kimlə soruşmadan getdilər, o döyüşə girdilər. Məsələn, şəxsən o döyüşlərindən sonrakı hadisələrdə olan söhbətlərdə mən belə başa düşdüm ki, o döyüşlər nəinki şiddətli döyüşlər olmuşdu. Hətta döyüşlərdə qarşı tərəf vuruşan təkcə ermənilər olmamışdı. Məsələn, Allah rəhmət eləsin hamısına, rəhmətlik Kamil dayı, Şamilin atası belə bir söhbət eləmişdi ki, deməli, o döyüşlərdən sonraki neydi çıxartmaq üçün danışıqlar getmişdi. Orada hətta söhbət olmuşdu, ruslar özü etiraf etmişdilər ki, biz o döyüşlərdə qarşı tərəfin nə qədər şücaətlə döyüşdüyünə biz özümüz təəccüb edirdik ki, bu qədər ürəkli, cəngavər igidlərlə biz döyüşürdük. Yəni, təsəvvürə gətirin ki, qarşı tərəf, yəni peşəkar Rus Sovet qoşunları olubdu həmin döyüşlərdə. Amma bizimkilər təsəvvürə gətirin ki, bir avtomatla, yəni ən azından bir qrantamyotla o tankın qarşısına çıxmışlar. Rəhmətlik Şamili də bildiyiniz qədər onun başını tank mərmisi aparmışdı və 42 gündən sonra onun meyidi tapıldı. Allah rəhmət eləsin. O günləri xatırlamaq çox ağırdır uşaqlar. Elmira xanım, sizinlə davam edək. Elmira xanım, sonra yenidən Pərviz müəllimə qayıdarıq. Əziz səmiyyərlərimi salamlayıram burdan. Bugün doğrudan da çox xoş gün oldu. Belə bir tədbirin keçirilməsi təşəbbüsünü irəli sürən tədbir hər kəsə təşəkkürümü bildirirəm. Məlum onların qorxub çəkindikləri də həmişə ağdamlar olur. Bəlkə də hiç təsəvvürlərini gətirməzdilər ki, nə vaxtsa Ağdamı işğal edə bilərlər. Ancaq təəssüf ki, belə gözəl bir məkanımız, öz varı, halı ilə atsan qazanmış doğma Ağdamımız, digər işğal olunmuş ərazimiz kimi oldu. Özlərinə aid olmadıqlarını bildikləri üçün və tez, nə vaxtsa təslim edəcəklərini bildikləri üçün ki, son daşına qədər daşıyıb apardılar. O vaxt nə gənclərimiz yalın əllə, heç bir güclü silah təchizatı olmadan vətən uğrunda müdafiəyə qalxdılar. Son damla qanlarına qədər vuruşdular, şəhid oldular, qazi oldular, itkin oldular. Ağdam ən çox şəhidi, qazisi, itkini, dağıntısı olan rayondur. Mən özüm elə 5 nömrəli məktəbi bitirmişəm. Təkcə elə bizim sinifimizdən 2 nəfər 1-ci Qarabağ müharibəsinin qurbanı oldu. Bayaq adları çəkdi yoldaşlarım. Amil Rəcəbov şəhid oldu. Hörmətli qonağımız Pərviz müəllim də paralel sinifdə oxuyub. Onun Mətanət xanım adını çəkdi. Onun kiçik qardaşı Bəhruz Quliyev də 1-ci Qarabağ müharibəsinin qurbanı oldu. Bütün bu oğulların, gənc qəhrəmanların qarşısında baş əyirik. Həmişə əzizdir. Şamildən danışım. Şamil çox Elmira xanım, səsiniz yaxşı gəlmir. Orada bəlkə mikrofonu bir kontrol edəsiniz. İndi
İndi qulaq asın görün necə gəlir. Yaxşıdır indi? Bəli, bəli, buyurun. Ədalətə məktəbdə hamı Seyid deyə müraciət edirdi. Onun qəribə belə xüsusiyyəti vardı. Elə bir ki, uşaqlıqdan belə onda təəssübkeşlik hissi var idi. Sinif qızlarını həmişə müdafiə edirdi. Elə bir böyük qardaş kimi onları nəzarət edirdi. Neyse onun xarakteri belə idi. Ona görə idi ki, elə birinci Qarabağ müharibəsi başlayanda vətənin müdafiəsinə qalxan ilk oğullar sırasında oldu bu gənclərimiz. Onları biz həmişə xatırladıqca, neçə illərdir biz onları xatırladıqca, sanki özümüz özümüzdən xəcalət çəkirdik. Çünki nə qədər ki, qanları yerdə qalmışdı, yəni bu hisslər bizdən əl çəkmirdi. Yenə şükürlər olsun ki, 27 il sonra olsa da Ali Baş Komandanın rəhbərliyi ilə cəsur oğullarımızın şücaəti sayəsində torpaqlarımız alındı və onların qanı alınmış oldu. Yenə şükürlər olsun buna. Və bu günləri nə yaxşı ki, belə bir tədbirlər keçirilir. Əslində bunu mütəmadi olaraq keçirsək daha yaxşı olar. Yəni onların xatirəsi həmişə yad olunur. Bugün bizim onlar üçün edə biləcəyimiz ən yaxşı əməl onların xatirəsini yaşatmaqdır. Daima onları yad eləməkdir. Əslində vətən qarşısında canından keçən bu gənclərin, bu yiğitlərin, yiğitləri biz bir ömür borçluyuq. Bu borç ödənilməzdir. Yenə də gücümüz ona çatır ki, daima onları xatırlayaq, gənc nəslə onlar haqqında məlumat verək, yaxşı təbliğat aparmağı bacaraq. Gəlin onları unutmayaq, çünki şəhidlər unudularkən ölürlər. Bir daha hər birinizə, tədbir iştirakçılarının hər birinə öz təşəkkürümü bildirirəm. Gözəl doğma ağdamınızda görüşmək ümidiylə. Təşəkkür edirəm sizə də. Əslində, çox bir kövrək istiqamətə yön aldı webinar. Ağdamın o məğrulluğu, o belə deyim, mən məğrulluq deyirəm ona, məğrulluğu məndə də var. Heç vaxt ağlamağı göstərməyi sevmirəm. Amma Pərvizin çıxışı da orada məni kövrətdi, qardaşımızın. Və xatırladım Elmira. Elmira ilə biz uzun illərdir əlaqəmiz var. Amma bir dəfə, bir müddət öncə məndən soruşdu ki, heç vaxt bu mövzuda səninlə danışmaq istəməmişəm. Həmişə qorxmuşam ki, közü qopardaram. Yadında da Elmira, sənə dedim ki, mən bu mövzunu içimdə dəfn eləmişəm. Dəfn eləmişəm sadəcə, barışmışam və dəfn eləmişəm. Əlbəttə ki, çox ağırdı, ağrılıdır, acılıdır əlbəttə. İstər mənim qardaşı heç fərqi yoxdur, istər Pərvizin qardaşı, istər Ülkənə xanımın qardaşı, fərqi yoxdur, onlar hamısı da bizim şəhidlərimizdir. Pərviz mənim çox haqqı olaraq buyurdu ki, onların individual hərəsi haqqında danışmaq da olur, onların hamısı birlikdə bizim başımızın tacıdır, ruhları qarşısında baş əyirik. Ülkənə xanım, sizin sözünüz var mı? Danışmaq istəyirsiniz mi? Çox sağ olun. Qısa da olsa bir şey deyim. Bəli, mən Hollandiyada yaşayıram. Özünüz də yəqin eşitmişsiniz. Avropada Hollandiya və ən erməni pərəs ölkələrdən biridir. Mətanət kimi mən də içimdə bastırmışdım. Bu temanı artıq girmək istəmirdim. Çünki ağrılar böyük idi, çox idi. Amma müharibə vaxtı yenə aktiv olanda fikirləşdim ki, əslində mən qardaşım haqqında heç çox şey bilmirəm. Ancaq uşaq kimi xatırlayıram. Və biraz araşdırmağa başladım. Çox sağ olsun hamı ki, qoşuldular. Bugün bu tədbirə qoşulmuşsunuz. Çox sağ olun. Hətta mən, yəni, tək Teymur kimi yox, orada itkin düşən, şəhid olanların hamısının ruhu qarşısında mən baş əyirəm. Çünki onlar olmasaydı, bugün biz burada olmazdıq. Eyni zamanda onları yetişdirən məktəblər olmasaydı, cəmiyyət olmasaydı, biz bugün burada olmazdıq. Çox sağ olun hamınız. Yəni, Allah hamısına qəni-qəni rəhmət eləsin. Mən Teymurun həmsinif yoldaşı olmuşam. Mən bacısı. Çox dərinə getməyim. Sağ olun. Təşəkkür. Allah hamısına rəhmət eləsin. Elmira mənə xatırlatdı, deyir ki, ədalət təəssüb keşiydi. Gəlmişdi bir iki günlük görüşə bizimlə aprel ayında. Bir hadisədən iki gün öncə. Ayın 18-i bizə xəbəri çıxdı. Haradasa ayın 16-sı Bakırda idi, 15-i. Və orada hücum oldu. Oradan axtardılar, zəng elədilər ki, gəlmək lazımdır.
Açığı evdən narazılıq oldu. Biraz mama yalvardı ki, getmə yenə bu dəfə. Dedi ki, yox, uşaqlar gözləyirlər, söz verdim ki, gələcəm, getməliyəm. Heç yadımdan çıxmayacaq o yəqin ki. Belə, yəni, amma bizim bu günümüz üçün də hər şeyi düşünürəm. Gələcək nəsillər üçündür. Yəni, bütün xalqımız üçündür bu şəhidlərin hamısının o qəhrəmanlığı gələcək nəsillər üçündür. Əlavə sözü olan varsa biz dinləyək, yoxsa olan mən... Buyurun, əlbəttə, əlbəttə, buyurun. Mən baxdım ki, Facebook'dan da yayınlanır, çox sevindim. Yəni, Ağdam TV-si üzərindən bu tədbir yayınlanır canlı və təbii ki, baxışlar da çoxdur. Çox sevindim ki, həmi tədbir canlı yayınları məhz Ağdam TV-dən yayınlanır. Çox sevindim. Və həm də kədərli oluruq üçün təbii ki, şəhidlərimizi anırıq. Mən heç vaxt şəhidləri ananda da kədərləmirəm bəzən. Ona görə ki, onlar bizim qürur yerimizdir, tariximizdir. Adam tarixinə fəxr edir. Adam tarixinə fəxr edir. Bugün bir fəxr olunması gündür. Bugün biz fəxrlə danışırıq. Şimdi həmən döyüşlərdən biz anlatıcı çıxmışıq. Təbii ki, biz bayaqlarım müəllim dedi, Fərzi müəllim dedi, biz Rus ordusu ilə, böyük bir ordu ilə belə böyük bir dünya meydan oxuyan ordu ilə döyüşürük. Yəni, ermənilərlə yox. Bu reallıqdır. Silahlar hamısı Rus silahlarıdır. Bu, başqa bir ölkənin silahları deyil. Bu, ümumən, bu savaş nəyin üçün bu, axırıncı savaş görsətdi ki, bu, Turan savaşıdır. Bu, tək Ağdam, Azərbaycan, Qarabağ savaşı deyil. Bu, dünya savaşıdır. Və dünya türklərinin savaşıdır. Və mən inanıram ki, tezliklə Turan qalib gələcək. Mən inanıram ki, biz Qarabağı azad görəcəyik. Biz bütün Azərbaycanı azad görəcəyik. Cənublu, şimallı, qətli. Biz inşallah onun üçün yaşayırıq. Məhz Ağdam, ona görə Ağdamdır ki, Ağdamın bizdən öncələr Sinnat xanım kimi, Əhbər müəllim kimi, Allah verdilər kimi, Ərşaqlar kimi, Kamillər kimi oğlanlar olub və bu gündə bizim kimi insanlar var, bizim kimi xanımlarımız var, analarımız var və bizdən sonra gələcək nəsil də yaşayır. Ağdamlar üçün, Azərbaycan üçün yaşayır və Azərbaycan üçün yaşadığımız üçün də fərq edir ki, biz Azərbaycanda doğulmuşuq, məhz Ağdamda doğulmuşuq. Sizin nikmin çıxışınıza görə mən şəxsən sizə təşəkkür edirəm öz adımdan və burada biraz öncə qeyd etdim. Bir Ağdamlı olmayan müsahibimiz var. Belə deyək, webinarın iştirakçısı var, Aida xanım. Aida Eyvazlı son Azərbaycan müstəqil qazandıqdan sonra Azərbaycan jurnalistikasında öz ismini şərəflə yazan bir xanımdır Aida xanım və 2016-cı ilin aprel döyüşlərindən sonra ən ciddi araşdırmaların, ən ciddi kitabların müəllifidir. Mən bunu bütün məsuliyyətimlə deyirəm. Aida xanım Qarabağ müharibəsində yaxından, belə deyək, jurnalist araşdırmaçı kimi iştirak eləyibdir və eyni zamanda çox vətənpərvər bir xanımdır. Bizim dostumuzdur, mənə gəl həm də Ağdamlıların dostudur. Buyurun, Aida xanım. Sizi görmək xoşdur burada. Hər vaxtınız xeyir olsun. Çox sağ olun, Mətanət xanım. Əvvəlcə sizə minnətdarlıq edim ki, məni bu webinara qoşdunuz. Özünüz görürsünüz, yazanda dedim ki, mən nə danışacağım ki? Ağdamda olmamışam heç vaxt. Ağdamı görməmişəm. Ağdamın ancaq dərdini görüb, göz yaşını görmüşəm. Ağdam 6000 şəhid verən qəhrəman bir şəhərdir əslində. Amma ki, burada uşaqlarla nə gözəl oldu ki, bu görüş oldu və mən Ağdamlılarla görüşdüm, onların acılarını eşitdim, onların dərdlərini və necə vüqarlı olduqları söhbətlərinə necə həvəslə, necə can yanğısı ilə danışdıqlarını eşitdim. Çox sağ olun sizin əvvəlcə Ətanət xanım. Mən nə deyim? Hər birinizi salamlayıram. Uzaqda, yaxında olan eldaşlarım, yurtdaşlarım. Nə yaxşı ki varsınız. Tanrı bizim taleyimizə belə bir dönəm yazdı. 30 ildir biz müharibələr gözyaşları içərisində, ağrılar içərisində yaşadıq. Nə gəncliyimiz oldu, nə həyatımız oldu. İtirməklə davam elədik. Ancaq itirmək oldu nəsibimiz. Amma şükür ki, o gün döndü. Kənan qardaşım elə bil ki, mənəm. Onu təzə tapdım mən.
Və inanıram ki, mən bugündən sonra Kənanla dost olacağım. Kənan mənim dediklərimi dedi, mənim düşündüklərimi, demək istədiklərimi dedi. Bəli, biz böyük bir Rus ordusu ilə da döyüşürdük. Burada olanlar bilər, Kənan da bilər, öbürü qardaşlarım da bilər. Göytürklər ötükəni quranda yenidən dövlətlərini qayıdıb qurmaq istəyəndə Çin sarayına Gürşad əskərləri ilə 41 nəfər əskərləri ilə hücum etmişdi. Azərbaycan bugün Azərbaycan həmin o Gürşadın dəstəsidir. Azərbaycan həmin o böyük Rus imperiyası ilə döyüşən bir dəstədir. Erməni kimdir ki, 15 nəfər ağdamlı elə erməninin qabağına çıxsaydı, bütöv bir şəhərinin erməni qorxub qaçıb gizlənərdi. Kənan qardaşım, nə yaxşı ki, sizin orada o restoranınızı yandırdı ermənilər və ermənilərin kim olduğunu onlar bir daha dünyaya sübut elədilər. Onlar bildilər ki, İsveçdə də gördülər ki, həqiqətən bunlar necə vəhşi millətiymiş. Ağdamı tikdiyimiz kimi sizin kimi oğullar İsveçdə 5 Qarabağ tikəcəklər. Restoran, şadlıq sarayları, istirahət mərkəzləri. Sözüm nədədir indi? Çimnaz xanım, çox sağ olun. Sizi kimi anaların qarşısında baş əyirəm. Mən aprel döyüşləri bizim qəhrəmanlıq tariximiz idi. İlk zəfərimizin işartısı oradan gəldi. Mən iki ciltlik, bu kitab ikinci dəfədir çap olunur. Aprel döyüşlərində şəhid olan evladlarımızın həyatını yazdım, şəhidləri yazdım. Burada Ağdamlılardan da danışıram. Ağdamlı Raqufdan danışıram, Ağdamlı əhliyyətdən danışıram. Raquf çox böyük bir komandir idi, güclü bir şəxsiyyət idi ordu mənasında. Ordu qurmuşdu, dəstə qurmuşdu, vətən üçün döyüşürdü. Təkcə Raquf yox ki, orada 12 yaşında çıxan Günay Yelmar qızı da döyüşçü idi, Ağdamlı. Çıxanda atasının pencəyini, tüfəngini götürmüşdü. Onu danışan, mətanət mənə heç vaxt ağrılarını danışmadı. Sən demə, qəlbində dəfn eləyibmiş o dərdi. Və şükür olsun ordumuza, şükür olsun bu günümüzə, şükür olsun Tanrıya ki, o məqamı bizə bəxş etdik ki, biz qələbə qazandıq. Bilirsiniz niyə qələbə qazandıq? Çünki artıq Azərbaycan güclənmişdi, artıq Azərbaycan o vaxtki zəif Azərbaycan deyildi. Çimnaz müəllimənin dediyi kimi silah yox idi, sursat yox idi. İndi Azərbaycanın döyüş metodları, döyüş səriştəsini artıq bütün dünya öyrənir. Və biz bu Azərbaycanın, biz həmin ötükəndən çıxan Türk ruhunu daşıyanların şəcərəsi, nəsli, nə qədər biz varıq, biz yaşayırıq, Azərbaycan olacaq, Azərbaycanda yaşayan azərbaycanlılar Ağdamı, Şamaxını, Kürü, Kür ətrafını, ondan sonra bütün o Kəlbəcəri yaşadırlarsa öz ruhlarında, deməli azərbaycançılıq, türkçülük ölməyəcək. Bir məsləhətim var sizə, dünyanın başqa yerlərində yaşayan, elə Azərbaycanda yaşayan azərbaycanlılar. Ağdam 6000 şəhid verdi və ümumi Azərbaycan görün nə qədər şəhid verdi. Bugün COVID də bir tərəfdən alır sıralarımızdan aparır. Buna görə ailələrinizdə uşaq sayını çoxaldın. Çoxalmalıyıq. Biz çoxalmalıyıq ki, düşmənə qalib gələk. Biz çoxalmalıyıq. Türk dünyası çoxalmalıdır. Ailələrdə evlad sayını artırmalıyıq ki, evladlarımız çox olsun. Nəyə görə Türk dastanlarımızda deyilirdi Dədə Qorqudda? Ata 7 çadır qurdu. Bir atanın 7 oğlu olmalıdır ki, 7 çadır qursun. 7 çadırdan 7, hər birindən 5 oğul çıxır. Sayımız artır. Harada olsaq sayımızı artaraq. Ailələrdə 2 uşaq olmasın bundan sonra. Ən az uşağı olan ailənin 3 uşağı olsun. Və belə olarıqsa biz möhkəm olarıq. Avropa dəyərləri bizə heç nə verməyəcək. Avropanın 2 uşağı ona görədir ki, onunla heç kim müharibə eləmir. Amma biz Türk müsəlmanlarla həmişə müharibə aparıb Xristiyan xaç yürüşünün üstünə, üstümüzə hər zaman xaç yürüşü gəlib. Bu dəyərləri yaşatmalıyıq. Bu dəyərlərə, millətimizin çoxalmasına, artmasına, sivil, ağıllı artmasına sahib olmalıyıq. Xaricdə yaşayan azərbaycanlılar, uşaqlarınızın ayaqlarının altına Azərbaycan xalçaları atın. O xalçalardakı naxışlar, ilmələr onların beyinlərinə genetik kod kimi yazılacaq.
genetik kodlarımızı unutturmaya. Evimizin her yerinde bir Azerbaycan olsun. Kenan kardeşim düz deyip, eğer harada bir Azerbaycan varsa, bir Azerbaycanlı varsa orada bir Azerbaycan var. Bəli. Allah rahmet eylesin bugün xatirəsinə yığışdığımız Güllücə şəhidlərini. Bir gör, ateşkəsə 2 ay qalmış yenidən bunlar hücum edirlər. Yenə uşaqlarımız onların qarşısına alarkən qəfil düşmən hücumundan şəhid olurlar. 94-cü ildə ateşkəs imzalanır. Yenə də bugünə 27 sentyabra qədər hər gün şəhid verirdi. İyulun 15-də general polkovnik Haşimov, Polat Haşimov'u şəhid verdik. Və bundan sonra mən inanıram ki, elə daha şəhidlərimiz olmayacaq. Amma vətən şəhidləri ilə vətən olur. Vətəni qibləgah şəhidlər eləyir. Ağlamaq heç vaxt lazım deyil şəhidlərə. Aprel döyüşlərində şəhid olan Əbdülməcid Axundov var, onun anası. Oğlunun ona verilən medalını, bayrağını götürəndə dedi ki, mən o günə qədər ağlayacağım ki, torpaqlarımız azad olunsun. Bugün Ceyran xanım hara gedirsə ağlamır. Deyir, mən nəyə görə ağlamalıyam ki, mənim oğlum gör bir nə uğrunda, torpaq vətən uğrunda şəhid olubdu. Bakıda, burada qonşuluqda bir şəhid evinə getdim, yeni vətən kitab. Bu zəfərimizi bizə qazandıran şəhidlərimizin, qazilərimizin təzə kitabını yazıram. Bir kasıb ata evinə getdim, ünvanını öyrəndim, sonra getdim, tapdım. Fəhlə bir babadır. İstədim başsağlığı verim, ayağa durdu, belə baxdı mənə, dedi, mən başsağlığı qəbul etmirəm. Məni ancaq təbrik eləyə bilərsən. Mənim oğlum maşın avariyasına düşməyib, qəzada ölməyib. Mənim oğlum vətən qəzasında şəhid olub ölübdü, mən ancaq təbrik qəbul edirəm. Şuşa alınan gün həmin Cavidan Ağayevin atası Mirzağa Ağayev qurban kəsdi. Biz bu Azərbaycanlıyıq, biz bu türküyü, ona görə məqamı mübarəkdir o şəhidlərimin. Güllücə şəhidlərimin məqamı mübarəkdir. Ağdamda şəhid olan, Kəlbəcərdə şəhid olan, Kəlbəcərdə Ağdamda yaşamayıb, Qarabağda yaşamayıb, Azərbaycanın müxtəlif bölgələrindən gedib, o vətənimiz uğrunda şəhid olan bütün şəhidlərimizin ad olsun. Hər birinizi öpürəm, bağrıma basıram. Çox sağ olun ki, məni öz məclisinizdə gördünüz. Var olun, çox sağ olun. Belə ətraflı, gözəl, vətənpərvər çıxışınıza görə mən sizə təşəkkür edirəm, Ayda xanım. Minnətdaram, zaman ayırdınız, qatıldınız. Və sizin sözün qüvvəti xatırladıram. Mən təqribən 10 gün öncə hazırda Quzanlıda yaşayan Ağdam məcburi köçkünü, üzr istəyirəm, Quzanlıda yox, Çulluda məcburi köçkün kimi yerləşmiş bir ana ilə görüşdüm. İki oğlu şəhid olub, ikiz oğlanları evinin yanında da dəfn olunubdu, elə Çulluda, ikinci Qarabağ savaşında. Mən o qəbir üstünə də getmişdim, noyabr ayında bölgəyə gedəndə. Bu yaxınlarda qadın gəlmişdi Bakıya, bizi dəvət elədi oğlunun, oğlanlarının, ikiz oğlanlarının doğum gününə, ayın 20-si, həftənin ikinci günü biz Ağdamda olacaq təkrar. Azərbaycanda qadın sahibkarlığı inkişaf asosiasiyasının xanımlar ilə bərabər. Qadın bizə dedi ki, mən deyir, fəxr eləyirəm, mən iki oğul vermişəm, amma mən gələcək nəsli bu ermənilərdən xilas etmişəm, gələcək nəsillərimizi, yeni körpələrin ölməsinin qarşısını almışam. Yəni, adam o qədər böyük ki, oxumamış, savadsız bir qadın, o qədər müdürük ki, o qədər kamil bir qadın ki, mən sadəcə söz tapmadım, onun məğlulunun qarşısında mən düşündüm ki, bizim ağlamağa haqqımız varmı? Ağlamağa haqqımız varmı? Düşündüm ki, yoxdur. Bax, bu anaları olan millət, dövlət hər zaman gerçəkdən qalibiyyət qazanacaqdır və biz fəxr edirik ki, Azərbaycanlıyıq, Ulu Öndərin bu fikrini həmişə deyirik. Və bugün də deyirəm ki, hər zaman da demişəm ki, mən fəxr edirəm ki, mən Ağdamlıyam. Əminəm ki, hamınızın içində bu nida var, bu ifadə var. Əminəm ki, bu his var içinizdə. Və biraz öncə Ayda xanım da, həmçinin Kənan qardaşımız da vurguladığı kimi, mən də o fikirə qatılıram ki, bəli, zaman, 21-ci əsr, zaman, zəfər mütləq ki, türkündür, turanındır. Yolunuz açıq olsun və mən sonda hər birinizə təşəkkür edirəm. Zaman ayırdınız, qatıldınız, dəyərli fikirlərinizi bizimlə bölüşdünüz. Əlavə bir fikir olan varsa dinləməyə hazırıq. Buyurun. Olar, mən bir dənə bir söz deyim bacım. Buyurun. Yəni ki,
yenə də bugünkü gün çətin olsa da keçmişik bu illər. Mən bir dənə onu arzularam öz millətimizə ki, o inşallah dəxil yoxdur. Mən yəni ki, başqa şəhərdə yaşayıram, orada da olanda, döyüşlərdə də olanda, yəni ki, orada nəinki Ağdamlı, başqa qardaşlar da var idi. Onlarla çox bir yerdə keçmişik döyüş yollarım. Qoy cəmi şəhidlərimizə rəhmət olsun yenə də. Bir də ki, Kənan qardaşım bayaq bir söz dedi ki, yəni ki, başqa yerdə, başqa ölkədə yaşayıb bu Azərbaycanlı, kimi Azərbaycanlılığını göstərmək o özü çox gözəl bir şeydir. Biz bu şəhərdə yaşayırıq, Rusiyada yaşayıram mən. Rusiyada yəni ki, bu ikinci döyüş olan müddətdə biz burada köməkdarlığımız da olubdur Azərbaycan ordusuna. Yəni, buradan yığıb-yığışdırıb, onların təşkilatçılarından biri də mən olmuşam. Həmçinin də bu Xocalı qırğınında biz hər il onu yığışıb keçirdirik bu şəhərlərdə. Sonra şəhidlərimizin anım gününün, Xocalılarımızın anım gününün həmişə fəal keçirmişik burada. Onu orada yəqin ki, siz qeyd edirsiniz haradasa. Mütləq, təşəkkür edirəm təkrar. Hər birinizə minnətdar. Buyurun İlkənə xanım, yekunlaşdıraq, vaxta bitməyə üzrədir. Bayaq biraz mən kövrəldim, üzr istəyirəm, amma olur hərdən. Yəni, Hollandiyanın özündə də bizdə çox vəziyyət o qədər də Azərbaycanlılara qarşı ideal bir hal deyil. Amma biz yenə də çalışdığımız qədər həm evdə uşaqlarımızı, həm adətlərimizi, ənənələrimizi öyrədirik. Zaten o Azərbaycanlılıq, baxmayaq ki, atası Hollandır, hər ikisinin içində Azərbaycanlılıq yaşayır. Hər ikisi, hətta bizim böyük oğlumuz dilini belə Ağdam Qarabağ sözü ilə açıb, çünki Ağdam futbol komandasının əzar keşidir. Yəni ki, zaten burada biz onu paylaşırıq, Azərbaycanın həqiqətlərini də, adətini də, ənənələrini də, qısa, kiçik şəkildə də olsa, böyük şəkildə də olsa, təkcə qonum qonşu dostlar arasında deyil, eyni zamanda parlamentlərlə görüşlərdə, yəni digər aktivitet görüşü, necə deyim, fəaliyyətlərimizdə çalışırıq ki, hər zaman könüllü şəkildə nə qədər olsa Azərbaycanı, Azərbaycan həqiqətlərini, hal-hazırdakı bizim mövqeylərimizi, yəni bir multikultural bir dövlət olduğumuzu, multikultural bir aləmdə böyüdüyümüzü bunlara tam yetişdirək, yəni bizdə tək müsəlmançılıq deyil, eyni zamanda xristiyanlıq və digər dinlər var və bu dinləri də biz hətta burada daha çox təbliğ eləyirik ki, bizim millətin içində başqa dinlər də yaşayır. Bunu deməklə nifaq sala bilməzsiniz. Sadəcə olaraq pis qonşu təəssüflər olsun ki, bizə belə bir qonşu nəsib oldu. Ümid eləyirəm ki, gələcəkdə yenə şanslarımız olacaq digər şəhidlərimizə anım günü keçirməyə ya nəsə kimsə razılıq verərsə. Çox şad olardıq yenə. Bəli, təşəkkür edirəm təkrar sizə. Bəli, bugün yaddaşlar silkələndi, xatirələr dilə gəldi. Yəni, çox kiçik bir formatda, daha doğrusu say tərkibi ilə kiçik bir formatda sizinlə bərabər yaxın keçmişimizə qısa da olsa ekskursiya etdik və nə qədər ağır olsa da etdik bu ekskursiyanı, var olub. Arzu edirəm ki, ümid edirəm ki, ən yaxın zamanda sizin hər birinizə Ağdamda görüşəcəyik. Kimnaz xanım, inşallah. Allah nəsib etsin bizə, sizin hamınızla bir yerdə Ağdamda görüşək və Ayda xanım ilk səfərdə də sizi dəvət edəcəyik Ağdama, qonağımız olacaqsınız inşallah. Təşəkkür edirəm, sizə var olun. Gözləyəcəm hamınızı bir yerdə görüşək. Hamınıza bir daha dərin təşəkkürlər. Təşəkkürlər, var olun. Sağ olun. Çox sağ olun. Sağ olun. Çox sağ olun. Təşəkkür edirəm. Sağ olun. Minnətdarım. Sağ olun. Çox sağ olun. Salamat qalın. Sağ olun.